Azərbaycan təbii qazının Macarıstana 2023-cü ildə çatacağı gözlənilir. Macarıstanın Xarici İşlər və Xarici Ticarət Naziri Peter Sijarto Macarıstanda rəsmi səfərdə olan Azərbaycanın Əmək və Sosial Müdafiə Naziri Sahil Babayevlə birgə uğurlu görüş keçirib. Trans-Anadolu təbii qaz boru kəmərinin işlərinin başa çatdığını bildirən Sijarto, Azərbaycan qazının Macarıstana gəlişi ilə ölkəsinin təbii qaz təchizatında təhlükəsizliyin xeyli artacağını vurğulayıb. Son dövrdə Azərbaycanın təbii qaz istehsalı gücünü artırdığını və hər il 45 milyard kubmetr keçdiyini vurğulayan Sijarto, 2023-cü ildə Macarıstandan Azərbaycana 1-2 milyard kubmetr təbii qaz gələ bilər deyə qeyd edib. Keçən il Macarıstan MOL qrupu Azərbaycanın ən böyük neft yatağı olan Çıraq Günəşli neft yatağında Amerika Birləşmiş Ştatları Chevron'un bütün 9,57%-ni satın aldığını xatırladan Sijarto, bunun Qafqazdakı ən böyük Macarıstan investisiyası olduğunu söyləyib. Azərbaycanın Əmək və Sosial Müdafiə Naziri Sahil Babayev iki ölkə arasında siyasi və iqtisadi sahələrdə strateji tərəfdaşlığının olduğunu bildirib. Sahil Babayev həmçinin 200 Azərbaycanlı tələbəyə verdiyi təhsil təqaüdünə görə Macarıstan hökumətinə təşəkkür edib.